Orta məktəblərdə səsli dərslik layihəsinin tətbiqinə başlanılıb. 6-cı sinif ədəbiyyat dərsliyindəki mətnlər televiziya, radio diktorları və qiraətçilər tərəfindən yüksək səviyyədə səsləndirilib və bu elektron tədris resursları səslidərslik.az saytına yerləşdirilib. Mən səndən bir yaşıl budaq istədim. Sən mənə bəxş etdin zümrüd meşələr. Ölkəmizin təhsil sistemində unikal layihənin tətbiqinə başlanılır. İlk dəfə olaraq səsli dərsliklərdən istifadə edilir. Ayağı yalın, yolunda can qoysam yenə az olar. Bəlkə buna görə əzəmətlisən. Daha çox görmə məhdudiyyəti olan şagirdlər üçün nəzərdə tutulan layihə, 6-cı sinif şagirdlərinin ədəbiyyat dərsliyindəki bədii mətnləri rahat bir şəkildə öyrənmələrini təmin edəcək. Təhsil Nazirliyinin maliyyə dəstəyi ilə ərsiyə gəlmiş layihənin hazırlanmasına 5 ay zaman sərf edilib. 6-cı sinif ədəbiyyat dərsliyində hal-hazırda olan bütün mətnləri, bədii mətnləri və eləcə də yazıçı və şairlərin həyat və yaradıcılığı haqqında verilən informasiyalar yüksək bir şəkildə səsləndirilib, səsli dərsliyi az saytına yerləşdirildi. Bu sayt vasitəsilə bizim məktəbli şagirdlərimiz, yəni məktəbdə təhsil alan şagirdlərimiz, eyni zamanda görmə imkanları məhdud olan şagirdlərimiz özləri, valideynlərinin köməyi ilə həmin sayta daxil olaraq həmin mətnləri dinləyə, eyni zamanda telefonlarına, planşetlərinə, kompüterlərinə yükləyib internet olmayan bir məkanda da eşidərək öyrənə bilərlər. Layihə rəhbəri Nofər Şirinov deyir ki, bu addım nəinki görmə imkanları məhdud, eyni zamanda bütün şagirdlərin dərslikdəki bədii mətnləri eşidərək öyrənməsinə, sözləri düzgün tələffüz etmələrinə və natiqlik qabiliyyətlərinin inkişafına xidmət edəcək. Ümumilikdə səsli dərslik Azərbaycanla birlikdir. Buna qədər səsli kitablar olub və s. səsləndirilib, şeirlər səsləndirilib, təbii ki, romanlar belə səsləndirilib, amma orta məktəb dərsliyi olaraq bu şəkildə səsləndirilməsi birlikdir və elmi əsaslara söykənərək hazırlanmış birlikdir və düşünürük ki, bundan sonra da digər dərsliklərə də şamil etmək olar, təkcə ədəbiyyat dərsliklərinə deyil, bunu eyni zamanda ingilis dili dərsliklərinə tətbiq eləmək olar, tarixə tətbiq eləmək olar, beləcə digər humanitar fənlərə bu şəkildə tətbiq eləmək olar. Nofər Şirinov deyir ki, layihənin effektivliyi qarşıdakı dövrdə tam aydın olacaq və bundan sonra digər fənlərdə də bu metodun tətbiqi mümkün ola bilər. Bir damət şaha belə cavab verir. Şeyx Bəhayi də günah yoxdur. Etiraf edək ki, bu uşaqlar daha çox meyillidirlər telefondan, planşetdən istifadə edəməyə. Siz həmin buradan tıqlayaraq, rahat bir şəkildə həmin onu yükləyirsiniz telefonunuza. Baxın, artıq yükləmə prosesi gedir və tez həmin naushniklə deyək və yaxud adi qaydada avtomobildə hərəkət edərkən şagird onu dinləyərək öyrənir. Və xüsusilə burada vurgulamaq lazımdır ki, bizim etiraf edək ki, şagirdlərimiz, məsələn, Cəfər Cabbarlının ana şeirin necə ifadə eləmək lazım olduğunu çox şagirdimiz bilir. Amma onun necə ifa olunması, vurguların harada olması, mən şeiri dinləyərək biz hiss edirik, öyrənirik. Amma hesab edirəm ki, olduqca vacib bir layihədir. Vacibliyin də bir daha deyirəm, qeyd elədilər. Müasir dönəmdə, tutaq ki, mən buna oxşar bu layihəyə bənzər başqa bir layihə deyilmək etmişəm. Uzun illər ictimai radioda Dünya və Azərbaycan ədəbiyyatından heç bir hekayələri səsləndirmişik. Nə idi bu mahiyyəti? Yəni, müasir dövrdə insanlar bəzən gedib kitabxanalarda kitab götürüb oxumağa, bəzən ərinləyi, belə deyək ki, kitabları araşdırmağa, hansı müəllif axtarmaq, biraz tənbəllik edirik. O cümlədən də bizim şagirdlərlə bəzən oxumaq məsələləri və deyək ki, hamıya şahın etmək olmaq, bu istiqamətli olan şagirdlər də var ki, biraz tənbəlliyidir. Amma oxuyaraq, yadda saxlayaraq öyrənmək və eyni zamanda mətnlərin səlis ifadə olunmasını öyrənib, o cür müəllim qarşısında da çıxıb, öz fikri, deyək ki, dərsliyin ifadə etmək, onlar üçün daha asandır. Səbəb, çox sağ olun, minnətdarım. Qeyd edin ki, layihə haqqında ictimaiyyətə ilk dəfə məlumat verdiyi zaman çox maraqlı kütləvi informasiya vasitələri də maraqlı münasibət göstərdilər və xüsusilə qeyd edin ki, əsas aparıcı kütləvi informasiya vasitələri televiziyalar olsun və saytlar olsun layihə haqqında çox maraqlı başlıqlarla xəbərlər paylaşdılar. İlk olaraq elə xüsusilə vurğulamaq lazımdır ki, Azərtaş İnformasiya Agentliyinin sizi vurgulamaq istəyəni, siz yəni ki, görürsünüz ekranlarda
digər bir saytlar ki var, az təhsil nöqtə.com-dur deyək, Kəlbəcər saytıdır və eyni zamanda Faktor Az saytıdır. Xüsusilə layihənin informasiya dəstəkçisi azedu.az saytıdır ki, həmin bu azedu.az saytı da layihə haqqında çox maraqlı məlumatlar mütəmadə olaraq paylaşır və Azərbaycan Məlumi Qəzeti də layihə ilə bağlı informasiyanı ictimaiyyətə çatdırır. Yəni, kütləvi informasiya vasitələri layihəyə çox maraqlı yanaşma nümayişi gətirdi. Bu da onu göstərir ki, layihə doğrudan da diqqət çəkən bir layihə oldu. Orxan Məlum dedi, bizim kitabxanasının qarması vaxtası xeyli fəndər keçirdi. Səhsli dərdi ilə bağlı, elektron nəşirlər ilə bağlı, elektron katalog, elektron kitabxana, elektron kitab ticarəti. Yəni, bu mənada bizim üçün çox doğma bir mövzudur və çox önümdür. Mən sevdirəm ki, bunu bir Kəlbəcər məktəbi, Kəlbəcər məktəbinin müəllimi bu qrant layihəsi oldu və təsirin hazırda minnətdaram ki, ədalətli yanaşıb və burada doğru seçim edildi. Mən bu saytı çox diqqətlə izlədim bu yöndürə və doğrudan da çox maraqlı məsələlər orada var. Ümumiyyətlə, bunu amma ancaq fiziki qüsuru olan insanlar üçün məhdudlaşdırmaq olmaz. Yəni, bütün dünyada artıq elektron nəşr texnologiyaları, elektron dərsi, distant təhsil demək gəlişməkdədir və distant təhsilin də əsas atributu, əsas elementləri elektron dərsliklərdən istifadə etməkdir, səsli dərsliklərdən istifadə etməkdir. Yəni, səsli dərsliyin üstünlüyü nədir? Səsli dərslik informasiyanı yalnız ənənəvi dərslikdə kimi mətndən çatdırılır. Yəni, informasiya yalnız mətnlə ifadə olunanda bir qədər quru olur. Amma burada ki, indi Səməd müəllimin o diksiyası var, səs tevhiri var. Yəni, oxucu həmin mətni, həm də xüsusilə bu ədəbiyyat dərsidir, emosional şəkildə dərk edir. Yəni, tutaq ki, Leyla Məcun əsəridir, deyək ki, orada Məcunun hansısa bir dialogudur, nə bir müraciətlidir. Onu bir var ki, mətnindən oxuyasan, bir qədər qurudur. Bir də var ki, diktor onu o məcumunun, deyək ki, o psixoloji halını ifadə edərək ifadə edir və bu, oxucuya daha çox təsir edir. Amma bu, yalnız ədəbiyyat dərsləri deyil. Deyək ki, teoriki dərslikdə də tibbi dərslikdə, deyək ki, hər hansı bir əməliyyatdan danışır, ürək əməliyyatdan danışır. Biri var ki, dərslikdə onu təsir etsin. Biri var ki, o əməliyyat gedən yerdən deməli, o prosesi çəkib qoysun. Yəni, çox maraqlıdır bu mənada. Və mənə gəlir ki, bu bir müddətdən sonra, bu 10 ildən da sonra ola bilər, 15 ildən da sonra ola bilər. Ənənəvi dərsliklər demək olar ki, mütləq şəkildə öz yerini elektron dərslərə verəcək. Mən bu layihənin əhəmiyyətli tərəflərində biri o olar ki, deyək ki, tam formal təhsildə olmayıb da, nə isə dinləyib, nəsə öyrənmək, nəsə biliyini artırmaq istəyən insanlar olur, o inklüziv təhsil sahəsinə düşür. Onlar bu layihədən bəhrələnə bilərlər. İkinci bir tərəfi də ki, şagirdlər üçün çox önəmlidir. Bunun, belə deyək də, öz ana dilimizdə çox səlis formada danışacaq vətəndaşlar yetişmək üçün görürsün, mənim özümdə çətin yaranda, çünki onu ingiliscə danışmalı olmuşam. Adaptasiya dövümündəyəm. Və səlis danışa biləcək vətəndaşların yetişdirilməsi üçün çox önəmlidir.